Mövzular danışaq. bir-birinə bağlıdır. Hikmət müəllim də bizi bəzi tarixi dövrlərə apardı. Yox, sizdən sonra, mən sizin izninizlə gəldim İsa bəy. Lap yaxşı, düzgün yoldasınız. Bir-iki qeydim etmək Yox, sadəcə bu epizodik situativ olaraq. Davam edin. Deməli, bir sıra həqiqətləri bərqərar eləmək istəyirəm. Fakt budur ki, bir millət, iki dövlət şüarı Əbülfəz Elçibəyin şüarıdır. Zamanında deyibdi. O zaman bu tipli şüarlara görə, bu tipli mövzulara görə Elçibəyə hücum edən, Elçibəyə haqsız sayan, Elçibəyi Azərbaycanla digər dövlətlərin münasibətlərini pozduğunu deyən insanlar o şüarları artıq öz adlarına çıxırlar. Yazılı mənbə varmı? Göstərəsiniz, baxaq var, görək. tapıb Göstərərsiniz. Mütləq. Eləcə də bir sıra başqa mövzuları Əbülfəz Elçibəy açıbdır. Və indi demək ki, o vaxtı bunlar tez idi demək, siz bu biraz sonradan qiymət vermək kimi bir şeydir. Tarix başqa cür də gedə bilərdi və o proseslər o zaman da gerçəkləşə bilərdi. Yəni, Qarabağın işğaldan azad edilməsi və s. Bunun qarşısını alan qüvvələr kənar qüvvələr idi. Elçibəy hakimiyyətini yıxan qüvvələrin başında Rusiya dayanırdı, İran dayanırdı. Elə məhz bugünkü müəyyən uğurlar haqqında ki, hamımız qeyd edirik ki, uğurların o zaman da əldə edilməsi imkanı var idi. O imkanın qarşısını alan Rusiya idi, İran idi. Ancaq o həqiqətlər deyilməli idi. Müəyyən tarixi məqamlarda üzr istəyirəm, milli lider, bir qədər əvvəl mən dedim, milli lider sadəcə öz hakimiyyətini qorumaq barədə düşünməməlidir. Sadəcə növbəti seçkilər haqqında düşünməməlidir. Milli lider millətin hədəflərini müəyyənləşdirməlidir. O hədəfləri də Əbülfəz Elçibəy çox gözəl müəyyənləşdiribdir, zamanında deyibdi. Və indi onun dediklərinin bəzilərini bugünkü Azərbaycan hakimiyyəti qəbul edir, etiraf eləmədən onları gerçəkləşdirir. Bəzilərinə hələ çatmayıb, hələ çatacaq. Məsəl üçün, Elçibəy bəli, zamanında deyib ki, biz Uyğur türklərinin hüquqlarını müdafiə etməliyik. Bugün Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı Çində Uyğur türklərinin hüquqlarının pozulduğunu qeyd edir. Ancaq hələ ki, Azərbaycan rəsmi hakimiyyət dairələri bu barədə danışmırlar. Və başqa belə də nümunələr var. Bunların hamısında təbii ki, çox gözəl şəkildə izah eləmək olur ki, nəyin nə zaman ediləcəyini mən bilirəm, belə deyilir. Və indi hörmətli Hikmət müəllim izah edir ki, orada informasiya bizdən çoxdur. Bəli, hakimiyyətdə informasiya həmişə çoxdur. Mən özüm həm hakimiyyətdə, həm müxalifətdə olmuş bir adam kimi bilirəm ki, hakimiyyətdə olarkən sənə gələn informasiyaların istiqamətləri o qədər çoxdur ki, bütün məsələlər haqqında tam daha dolğun bilgiyə malik olmaq mümkün olur. Ancaq burada bir önəmli fərq var ki, hakimiyyət sadəcə bir adamın iradəsi ilə müəyyənləşdirməməlidir dövlətin addımlarını. Yəni, ancaq bir adam deyir ki, mən bilirəm hər şeyi, bu düzgün